1828-ci il fevralın 10-da bağlanan Türkmençay müqaviləsinə əsasən Azərbaycan ərazisi iki hissəyə bölünüb. 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirilib. 9000 kvadrat kilometrlik ərazisi isə Ermənistana verilib. Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirilib. 1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. Bütöv Azərbaycana gedən yol bizdən, Günaz TV-dən başlayır. Hər vaxtınız xeyir əziz seyircilər. Günü Azərbaycan televiziyasının həftə sonu proqramında biz Günü Azərbaycan və İran, Azərbaycan o cümlədən beynəlxalq aləmdə baş verən önəmli hadisələri analiz edirik. Əvvəlki tək beynəlxalq aləmin əsas mövzusu Ukrayna, Rusiyanın Kırımı işğal etməsidir. Bu mövzunu müzakirə etmək məqsədilə biz proqramımıza iki siyasi eksperti dəvət etmişik. Elçin Xalidbəyli və Elçin Mirzəbəyli, xoş gəlmişsiniz. Xoş gəldik. Elçin bəy, yəni artıq fakt ki, işğal olunub, sanki beynəlxalq aləm də bu işğalla barışıb, baxmayaraq ki, Rusiyaya qarşı müəyyən sanksiyalar da gündəmdədir. Yəni, həqiqətən mi artıq Qatar gedib və Kırımı artıq Ukraynaya qaytarmaq mümkün olmayacaq? Ola bilsin ki, formal olaraq Kırımı Ukraynaya qaytarmaq mümkün olmasın, amma ümumi götürəndə proseslərin istiqamətini və daxili keyfiyyətinə nəzər salanda Kırımın Rusiya tərəfindən ələ keçirilməsinin daha çox Rusiyanın özünə ziyan verə biləcəyi ehtimalı daha çoxdur. Çünki Kırım hansı metodla ələ keçirilibsə, eyni problemlər Rusiyanın özü üçün nə vaxtsa aktual ola bilər. Çünki Kırımın statusunda olan ərazi vahidləri Rusiyada daha çoxdur. Günün birində həmin prosesləri Rusiyanın özünün əleyhinə çevirib, onun muxtar qurumlarında həmin prosesləri reallaşdıra bilərlər. Özü yeri gəlmişəm, Putin özü də düyməyə bastı, dırnaq arası. Rus jurnalistlərinə nə dedi? Dedi, xalqların öz müqəddəratını təyin etmək hüququ var. Deməli, bu yanaşma Rusiyanın özündəki xalqlara da əslində aiddir. Yəni, Rusiya əslində Kırımı yanlış metodlarla ələ keçirmiş oldu. Və günün bir, nə vaxtsa, hətta bu yaxın bir neçə ildə ola bilər, Rusiyanın daxilində oxşar proseslər start götürərsə, eyni metodlarla kənardan idarə olunan proseslər vasitəsilə həmin ərazi vahidlərində, yəni Rusiyanın Rusiyaya məxsus ərazi vahidlərində eyni metodlarla referendum filan bu keçirilməklə müstəqilliyini elan edən ərazi vahidləri ola bilər. Elçin Xalidbəyli, bir önəmli, ikiniz də əslində adaşınız, mən ola bilsin, belirlik boyu çaşada bilərəm. Elçin bəy, sizin adaşınız belə bir fikir söylədi ki, həqiqətən bu prosesdə Rusiyanın özünə də inkişaf oluna bilər. Amerika Birləşmiş Ştatlarında, Avropada xeyli beyin mərkəzi var. Yəni, ola bilərmi ki, həqiqətən bu beyin mərkəzlərinə artıq tapışırıq verilsin ki, Rusiyanın problemlərini artırmaq üçün müəyyən hesabatlar, planlar hazırlayın. Bayındı sanksiyalar gündəmdədir, müəyyən sanksiyalara tətbiq olunur. Amma daha sərt qərb metodlar Rusiyanı zəiflətmək üçün, Rusiyanı geri çəkilmək üçün hansısa bir daha sərt üsullar ortaya qoya bilərmi sizcə? Əslində, bugünkü yaranmış problemin kökü daha dərindədir. Bildiyiniz kimi, əgər qərbin ikili standart siyasəti olmasaydı və agresiv separatizmə öz maraqları müstəvisindən yanaşmasaydı, təbii ki, bugünkü proseslər baş verməzdi. Ən azı Gürcüstan ərazilərinin işğalı və separatçı rejimlərin müstəqil dövlət kimi tanınması prosesinə indiki qədər sərt reaksiya verilsəydi və daha, belə deyək, sərt reaksiya verilsəydi, çox güman ki, Rusiya Kırımla bağlı addımları atmağa cəsarət etməzdi. Amma bildiyiniz kimi, Qarabağ məsələsində bütövlükdə bir suskunluq nümayiş olunur və mütəmadi olaraq Ermənistanın mövqeyindən çıxış edən bir məlumatlar nəzərə çarpır Amerikara həmsədrin verdiyi Twitter-də yazdığı son açıqlama kimi separatçı rejimi tərəf kimi elan etməsi.
Digər tərəfdən Gürcüstanın özündə baş verən proseslər əgər sərt reaksiya olsaydı, sanksiyalar ardıcıl şəkildə həyata keçirsə, yəni diplomatik sanksiyalar, sonra iqtisadi sanksiyalar və daha sonra hərbi sanksiyalar bildiyiniz kimi ardıcıllıqla həyata keçirilməlidir. Bunlar baş versəydi, indi Rusiya çox güman ki, Qrımda baş verən hadisələrdə belə cəsarətli revanş nümayiş etdirə bilməzdi. Əslində yaranmış şəraitdə birinci növbədə Qərbin özü günahkar. Baxımdan hadisələrin gedişinə diqqət yetirmək lazım. Bugünə qədər yürüdülən siyasət Rusiyaya qarşı baskıların ardıcıl olacağını müəyyən şübhələr yaradır. Yəni biz hadisələri necə dəyərləndirməliyik? Praktik şübhələr Gürcüstanla bağlı baş verən hadisələrdən. Orada da faktik həqiqət. Tamamilə faktik olaraq barışdılar. Bəli. Sanksiyalar olacaq, sonra barışdılar durumla. Faktik olaraq Gürcüstan ərazisinin yarısı işğal olundu. Tiflisə qədər gəlib çıxdı Rus ordusu, tankları. Amma son nəticədə hansı reaksiya verildi? Yenidən Qərb özünün iqtisadi maraqlarını qorumaq üçün Rusiya ilə əməkdaşlığını davam etdirməyə başladı. Yeni layihələr imzalandı və Rusiya ənənəvi formada öz maraqlarını dikte etməyə cəhd göstərdi. Bu şərtlərdə son nəticədə Qrımdakı proseslərə təsir göstərir. Mən hesab edirəm ki, əgər bu sanksiyalar ardıcıl şəkildə həyata keçiriləcək versə və Rusiyanın iqtisadiyyatına kifayət qədər ciddi təsir göstərmək belə deyəcək imkan olacaqsa, eyni zamanda Qərb təkcə Avropanı deyil, eyni zamanda Rusiyadan qaz almaq, enerji resursları almaq ehtimalı olan digər ölkələri, Çin, Hindistan və s. ölkələri inandırmağı bacaracaqsa bu proseslərə qoşmağa, o zaman hesab edirəm ki, sanksiyaların effektiv təsiri ola bilər. İndiki şəraitdə hərbi hər hansı bir müdaxilə gözlənilmiş, göründüyü kimi, hətta Ukraynanın özü belə heç bir reaksiya vermədi. Qüvvələrini də çıxartdı. Əlbəttə, heç bir reaksiya vermədi, müharibə aparmaq istəmir. Amma indiki şəraitdə Rusiya ilə yalnız belə deyək diplomatik sanksiyaların dili ilə danışmağın nəticə verəcəyini gözləmək çətin olardı. Rusiya sivil bir dövlət deyil. Rusiya demokratik bir dövlət deyil ki, orada ictimai rəy hər hansı bir formada hakimiyyətin mövqeyinə təsir göstərsin. Belə olacağı təqdirdə təbii ki, yalnız proseslərin inkişafını gözləmək lazımdır. Burada bir xətt də görünür, siz doğru qeyd etdiniz. Əslində Gürcüstan timsalında biz gördük ki, bəli, əvvəldə sərt ritorika var idi ortada. Fransanın keçmiş prezidenti Nikolay Sarkozy gəldi Tiflisə, getdi Moskvaya, tankları saxladılar Tiflis yolunda. Amma bəli, müddət keçdikcə hamı qəbul etdi bu işğalı və faktiki yenə də Putinlə barışdılar, Putin yenə də beynəlxalq tədbirlərə dəvət olundu. Amma bir məqam var mənim diqqətimi çəkən bu son hadisələrdə. Sanki Amerika Birləşmiş Ştatlarının Avropa Birliyinin bir nəsə bir fikir ayrılığı yaranıb. Məsələn, Amerika Birləşmiş Ştatları daha sərt tədbirlərin görülməsi tərəfdarı kimi çıxış edir. Barack Obama, o Barack Obama ki, xarici siyasətdə yumşaq siyasətin tərəfdarıdır, o çox sərt açıqlamalar verir. Hətta deyir ki, Elçin bəyin də toxunduğu məsələ gündəmə gəlib ki, Amerikanın sıxılmış qazını tezliklə Avropa bazarına çatdırmaq ki, Avropanın asılılığı azalsın Rusiyada. Amma Avropa Birliyi yenə də ehtiyatlı sanki mövqe tutur. Doğrudur. Fransa prezidenti, Almaniyanın baş kansleri Merkel yenə də sərt açıqlamalar verir. Amma iqtisadi sanksiyalar məsələsində Amerikanın bu təkliflərini bölüşmür. Bax, gələcək situasiyanı necə görürsün, Elçin bəy? Amerika ilə Avropa Birliyinin bu yanaşmasında haçalanma olacaqmı? Bu məsələ münasibət bildirmək üçün əvvəlcə Qərblə Avropanı bir-birindən ayırmaq məcburiyyətindəyik. Çünki Avropanı ayırmaq məcburiyyətindəyik. Nəyə görə? Bir sual ortaya çıxır ki, Ukraynada bu hadisələr baş verdi, hakimiyyət dəyişdi və müxalifətin əlinə keçdi. Bundan udan kim oldu? Yəni. Və bu sualın cavabını tapdıqdan sonra o sizin dediyiniz məsələnin aydınlaşmaq daha asan olur. Bu hələ siz qoyduğunuz sualın cavabı necədir sizə? Mənim fikrimcə bundan Avropa deyil, Amerika Birləşmiş Ştatları udub. Yəni Amerika Birləşmiş Ştatlarını ümumi götürdükdə Ukraynanın gələcək taleyi əslində maraqlandırmır. Məsələn, oradan Kırım boyda. Bəli, bəli. Məsələn, belə götürək. Ukrayna ərazi itirib. Doğrudur mu? Bu, Amerika Birləşmiş Ştatları üçün bəlkə də 100-cü, 200-cü bir məsələdir. Heç bir əhəmiyyəti yoxdur. Hətta mən sizə deyim ki, Ukraynanın ruslaşmış şərq hissəsi belə itmiş olsa, yenə də Amerika bu prosesdən uduşlu çıxmış kimi görünəcək. Çünki nəyə görə? Ukraynanın ən azı bir parçası Amerikaya lazımdır. Gələcək dünya hegemonluğu prosesində önə çıxmaq üçün
Ukraynadan bir parça lazımdı. Ve o parçanı artık alıblar. İstər Kırımlı olsun, istər Şərqi Ukraynalı olsun ya şu Ukraynasız. Qərbi Ukrayna belə Amerika Birləşmiş Ştatlarına kifayət eləyir. Və bu nəticəyə gəliblər. İndi Rusiya ilə mübarizədə nəzərdə tutursunuz. Bəli. Rusiyada və hətta bura Çini belə qata bilərsiniz. Bir önəmli məqam ondan ibarət ki, ikinci uduşu var Amerika Birləşmiş Ştatlarının bu prosesdə. Avropa ən azı virtual olaraq görünüşdə Rusiya ilə qarşı durma məcburiyyətindədir bu Ukrayna məsələsində. Amma biz çox yaxşı bilirik ki, Amerika Birləşmiş Ştatları ilə Avropanın, xüsusilə də Avropa Birliyinin ora daxil olan ölkələrin müəyyən maraq ziddiyyətləri var. Nədən ibarətdir o sizə? İqtisadi maraq ziddiyyətləridir. Məsələn, Avropa Birliyi heç də Amerikanın Avropa iqtisadi məkanındakı iştirakından məmnun deyil. Avropa Birliyi üçün Avropa iqtisadi məkanında Amerika Birləşmiş Ştatlarının olmaması daha sərfəlidir. Yəni Amerika hegemonluğunu istəmirlər Avropada əslində. Və düşünürsünüz ki, Ukrayna məsələsində də bu haçalanma özünü göstərir. Əsas məsələ odur ki, Ukrayna məsələsində Amerika Birləşmiş Ştatları ilkin olaraq Rusiya ilə Avropa Birliyi dövlətləri xüsusilə də üçlük arasında bir problemlər yarada bildi. Fransa, Almanya, Böyük Britaniya arasında bir ziddiyyətlərin yaranmasına nail oldular. Siz də bu üç dövlətdən Ukrayna məsələsi hansı daha qətiyyətli mövqe ortaya qoydu? Böyük Britaniya, Almanya və Fransa. Fransadan daha çox Böyük Britaniya və Almanyanın mövqeyi daha... Halbuki Almanya Rusiyadan daha çox asılıdır. Bəli. Bu ziddiyyətləri yarada bildilər. Önəmli məqam ondan ibarət ki, son devirlərə qədər Rusiya ilə bu üçlük Amerika Birləşmiş Ştatları ilə mübarizədə, iqtisadi mübarizədə bir gözə görünməz səhnə arxası müttəfiq idilər. Artıq bu müttəfiqliyi bir qədər arxa plana keçmiş kimi görünür və Avropa Birliyi ölkələri məcburən, o da Avropa dəyərləri anlamında məcburən Rusiyaya qarşı çıxış eləmək məcburiyyətindədir. Amerika Birləşmiş Ştatlarının bir uduşu da buradadır. Burada bir məqam da var. Yəni, biz indi danışırıq Qərb, Amerika Birləşmiş Ştatları, Avropa Birliyi, fərqli və üst-üstə düşən maraqları Ukrayna məsələsində. Azərbaycan mövqeyi, yəni Azərbaycan haqlı olaraq Ukrayna ərazi bütövlüyünü dəstəkləyir. Avropa Şurasında və Birləşmiş Millətlər Təşkilatı səs vermədə də obyektiv olaraq Azərbaycan Ukrayna ərazi bütövlüyünə səs verdi. Azərbaycan bu mövqeyinə görə biz Rusiyanın hər hansı bir təzyiqi ilə üzləşə bilərikmi Elçin bəy? Adım, məsələlər çox səsləndirilir son gün. Rusiyanın təzyiqləri ilə onsuz da biz qarşı-qarşıya və mütəmadi olaraq davam edirik. Azərbaycanın attığı addımlar yalnız beynəlxalq hüquqa söykənir, bir mənalı şəkildə və bu addımlar da ardıcıl addımlardır. Azərbaycan Kosova-ya münasibətdə də eyni mövqeyi tutub, tutaq ki, Gürcüstanda baş verən proseslərə də münasibətdə eyni mövqeyi tutub. Bütövlükdə beynəlxalq hüququn əsas prinsiplərindən biri olan ərazi bütövlüyünün qorunub saxlanılması prinsipi Azərbaycan üçün əsasdır və bunu da hər zaman BMT Baş Assambleyasında və ayrı-ayrı beynəlxalq tədbirlərdə önə sürür. Bu baxımdan da Rusiyanın bu məsələdə hər hansı bir fikir səsləndirilməsi də və yaxud bundan istifadə edərək Azərbaycana qarşı təzyiq etməsi də hesab edirəm ki, bəhanə deyil. Yəni, bu bəhanə yaratmır. Çünki indiyə qədər yürüdülən ardıcıl bir siyasət var. Bu, president deyil. Ümumiyyətlə, müasir dünyada president anlayışı itib batma üzrədir. Yox, hüquqi president anlayışı da. Özü də prinsip etibarilə beynəlxalq sənədləri də nəzərə alan yoxdur. O ki, qaldı Rusiyanın Azərbaycana qarşı hər hansı bir təzyiq etməsində. Rusiyanın Azərbaycana qarşı ən böyük təzyiqi Azərbaycan ərazilərinin işğal olunması və Rusiyanın bu işğal prosesində iştirakçısı olması və işğalın davam etməsində də yenə də iştirakçısı olmasıdır. Rusiya konkret olaraq işğalçı tərəfdir. Rusiya, belə deyək, vasitəçi deyil. Həqiqətən, bundan artıq bizə nə təzyiq edə bilər ki? Ən böyük təzyiq olunub artıq və bu təzyiqin də davam etməsi işğal prosesinin qorunub saxlanılmasındadır. Ermənistan BMT-dəki səs vermədə Ukrayna ərazi bütövlüyünü dəstəkləmədi. O, üçüncü dünya ölkələrindən bir neçəsini, 11 ölkəyə səhv etməyəcək. İçərisində Venezuela da var, Nikaragua. Yəni, faktiki Rusiyanın Kırım işğal edilməsinin lehinə səs verdi. Bu qərbdə, ümumiyyətlə, son günlər Ermənistan bu mövqeyə, Ermənistan prezidenti, Rusiya prezidenti telefon danışığında da onlara dəstək verdi. Ermənistan hakimi bu siyasət artıq açıq-aşkar qərbdən narazılıq doğurur.
Amma o da bir fakt ki, əsas maliyyəni Ermənistan həmin elə qərb ölkələrindən alır. Amerika Birləşmiş Ştatlarının, Avropa. Yəni Ermənistan bu mövqeyinə görə qərb Yerevanı cəzalandırmaq istəyə bilərmi? Ən azı tutaq onu maliyyə dəstəyindən məhrum edə bilərmi? Əslində biz hər dəfə belə hadisələr baş verdikdə Ermənistanın analoji addımlarını müşahidə elətdikdə eyni rəyə gəlir ki, gözlənilirdi ki, qərbdən Ermənistana hansısa təzyiqlər olacaq. Amma heç vaxt baş vermir. İran məsələsində də anlayışını, sözünü boş yerə çəkmədim. Yəni biz bir təbii ki, bir siyasi şərhçilər kimi hadisələrin ardıcıllığına, məntiqi ardıcıllığına diqqət yetiririk. Amma diqqət yetirsəniz, bir regionda belə baş verən proseslərə qərbin münasibəti fərqlidir. Tamamilə fərqlidir hadisələr. Eyni zamanda da tamamilə fikrinizlə razıyam ki, Ermənistana qarşı bu müstəvidə ciddi baskılar və təzyiqlər olmayacaq. Yəni, ümumi bir yanaşma tərzi olacaq ortalıqda. Ermənistanın öncədən bu mövqeyi sərgiləyəcəyi bəlli idi. Siz daha öncə qeyd etdiyim kimi Amerikalı həmsədrin paylaşdığı, belə deyək, Twitter tweeti yəqin ki, izlədiniz. Orada faktiki olaraq Ermənistanın bugünə qədər arzuladığı və irəli sürməyə çalışdığı bir mesajı ortaya qoyurdu. Tezisi ortaya qoyurdu. Dağlıq Qarabağı tərəf elan etməklə, Ermənistanı tərəf kimi sıradan çıxartmaqla. Bu faktiki olaraq artıq yanaşma tərzinin fərqli olduğunu görünür. Və bu ikili standartlar da son nəticədə Rusiya və Rusiya kimi ölkələrə imkan verir ki, bu proseslərdən istifadə edib regionda öz maraqlarını müdafiə edib qorusunlar sonra. Siz də belə düşünürsünüz. Məsələnin çox maraqlı tərəfi ondan ibarət ki, Ermənistan Amerika Birləşmiş Ştatlarının İrana qarşı sanksiyalarını pozan əsas dövlətlərdən biri olur. Və o zaman da biz düşünürdük ki, bu Amerika Birləşmiş Ştatlarını qərbi qəzəbləndirəcək və tezliklə Ermənistan cəzalandırılacaq. Amma biz bunun şahidi olmadıq. Bu deməkdir ki, Ermənistanın bu məsələlərlə bağlı cəzalandırma ehtimalı yoxdur. Demək olar ki, yoxdur. Birinci səbəb ondan ibarət ki, Ermənistan dünya siyasətində təsir gücü olan, hətta regional proseslərdə təsir gücü olan dövlət deyil. İkincisi, Ermənistan Rusiya tərəfindən idarə, hətta quberniya, qeyri-rəsmi quberniya səviyyəsində idarə olunan bir dövlətdir. Üçüncüsü, Ermənistan özünə qarşı təzyiqləri argumentləşdirmək üçün başqa əlində bir Qarabağ kartı var. Deyə bilər ki, məsəl üçün, əgər mən Krımla bağlı Rusiyanı dəstəkləməsəydim, Krım reallığını müdafiə eləməsəydim, onda Dağlıq Qarabağ şeyindən imtina eləməliydim, siyasətindən yəni, imtina eləməliydim. Yəni bu argumentin deyiz qərbdə izah edəcək, qərbdə onu təbii, anlayışla qarşılayacaq. Eyni zamanda anlayışla yox, ümumiyyətlə əhəmiyyətsiz bir şey kimi yanaşacaqlar Ermənistan mövqeyinə. Diqqətdən kənarını saxlamaq çalışacaqlar. İkinci tərəfdən, Azərbaycana qayıtmalı olsaq, eyni argument Azərbaycan üçün də aktualdır. Nə mənada? Rusiyanın təzyiqləri ilə üzləşəndə mənim Dağlıq Qarabağ problemim var. Əgər mən separatçı çıxış kimi qəbul elədiyim Qarabağ separatçılarının davranışlarına bənzər bir davranışı Kırımda dəstəkləmiş olsaydım, eyni hərəkət üçün Qarabağda da barışmalı olardım. Yəni, bu, bizim bu mövqeyimizdə Rusiyada, əksinə Rusiyada anlayışla qarşılanır. Anlayışla yox, qarşılaşsa da, qarşılamasa da. Azərbaycanın bəli, argumenti çox sağlam bir argumentdir ki, mənim Dağlıq Qarabağ problemim var ki, mən bu məcbur idim ki, dəstəkliyim. O Kırımın əleyhinə olan şeyi dəstəkliyim. Bu münasibətdə başqa faktorlar da var və təsirlər olsun ki, həm İrana qarşı sanksiyalarda Ermənistanın belə deyək iştirak etməməsi və faktiki olaraq İranın yanında yer alması və eyni zamanda bütövlükdə özünə hər köyünü uşaq kimi aparmasında ayrıca faktorlar bir sıra məqamlarda, xüsusilə də geosiyasi proseslərdə, regional geosiyasi proseslərdə Avropa ilə Rusiyanın maraqlarının hardasa kəsişməsidir. Xüsusilə də Türkiyəyə, Azərbaycana, bütövlükdə Türk dünyasına münasibətdə özünü bildirir. Digər faktor şübhəsiz ki, erməni diasporunun Avropadakı qərbdəki siyasətçilərə təsir etmək imkanlarıdır. Bu imkan da özünü qoruyub saxlayır. Üçüncü bir faktor isə şübhəsiz ki, xristiyan həmrəyliyidir və təsirlər olsun ki, bugün dünyada öz mövcudluğunu qoruyub saxlayır. Etin bəy, bəs belə bir şəraitdə Azərbaycan diplomatiyasının üzərinə hansı vəzifələr düşür? Bəli, qərb kiliyəndəkilin standartdan ayaş. Amma Azərbaycan diplomatları
bu məsələni qərbdə qaldıra bilərlərmi ki? Bax, görürsünüz, yəni Ermənistan mövqeyi Rusiyanın mövqeyinə yaxındır, işğalı dəstəkləyir. Ya bu məsələdə biz prinsipial mövqe tuturuq. Siz bizə daha çox maraq göstərin. Dağlıq Qarabağ münaqişəsinin əlində heç olmasa bir Ermənistana təzyiq edin. Yəni nə edə bilərik? Və yaxud yenə də Moskvada görüşlər keçirilir. Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı. Bu biz Vaşinqtonda, Brüsseldə bu görüşlərin keçirilməsinə nail ola bilərmi? Yəni burada bizim manevr imkanlarımız nə qədərdir? Ən əsas Azərbaycan diplomatiyasının üzərinə daha aktiv diplomatik siyasət yürütməkdir. Yəni sadəcə ayrı-ayrı ölkələrdə tədbirlər keçirilib və konkret olaraq bir neçə nüfuzlu şəxsin iştirakı ilə Azərbaycan həqiqətlərini çatdırmaqdansa bütövlük təmin cəmiyyətlərlə işləmək lazımdır. Geniş şəkildə, kompleks şəkildə. Ola bilsin ki, bu uzun müddətli bir prosesdir. Ola bilsin ki, davamlı belə deyək, daha çox zaman alsın, amma bunun alternativi də yoxdur. Çünki erməni diasporu uzun illərdir, 100 ilə yaxındır ki, ayrı-ayrı dövlətlərdə yerləşiblər və belə deyək, iqtisadi gücə malikdirlər həmin ərazilərdə, eyni zamanda kilsə vasitəsilə zamanında idarə olunaraq həmin dövlətlərin ən belə deyək populyar mətbuat orqanlarında, siyasi partiyalarında, qeyri-hökumət təşkilatlarında yer alıblar və ictimai rəyə təsir etməyi bacarırlar. Təbii ki, biz demokratik rejim olan ölkələrdə ictimaiyyətlə işləməklə, deməli həmin ölkələrin ictimaiyyəti vasitəsilə siyasi proseslərə təsir etməyi bacararıq. Bunun başqa alternativi yoxdur. Başqa alternativlərə qarşı da əks alternativlər ortaya çıxa bilər. Yəni daha asan alternativlər ortaya çıxa bilər. Zənnimcə də bugünə qədər diplomatik sahədə bir mənalı şəkildə demək olmaz ki, Azərbaycan faktik olaraq uğursuz bir diplomatik siyasət yürüdüb. Ən azı son illər ərzində yürüdülən siyasətdə pozitiv notlar nəzərə çarpır. Ən azı bu Xocalı soyqırımın tanınması ilə bağlı olan məsələlər bildiyiniz kimi çox ciddi məsələlərdir. Amerika Birləşmiş Ştatlarının ştatlarında tanınması məsələsi, Cənubi Amerika ölkələrində tanınması. Bunlar ciddi proseslərdir. Lakin bir dinamika yoxdur diplomatiyada, Azərbaycan diplomatiyasında. Aktiv bir proses yoxdur. Daha çox gözləmə mövqeyi var. Amma indiki şəraitdə biz şübhəsiz ki, gözləmə mövqeyində dayana bilmərik. Daha çox qabaqlayıcı addımlar da ata bilərik biz. Əlbəttə. Önləyici addımları daha çox atmaq lazımdır. Özdə indiki vəziyyətə baxsaq, Ermənistan biraz da köşəyə sıxışdırıb. Niyə? Çünki Ukrayna ilə münasibətləri korradı. Səfiri geri çağırdı məsləhətləşmələrə. Və Ukrayna Ermənistanın mövqeyini də gördü. Bu məsələnin bir tərəfi. Və Ermənistanın özündə də artıq polemika başlayıb. Mən bugün oxudum saytlarda Ermənistanın keçmiş xarici işləri naziri Askanyan belə bir fikir oldu ki, biz BMT-də səhv yanaşma ortaya qoyduq. Ən azı bir tərəf qala bilərdi səs vermədi. Amma indiki durumda biz özümüzü elə deyək, Nikaraguan, Venezuelanın yanında tərəfə çevirdik və qərbdə bunu barışmayacaq. Bu hər zaman xatirələrdə qalacaq. Yəni belə bir vəziyyət, belə bir vəziyyətdən indi Ermənistanın çıxış yolları axtarması. Amma indi dəmiri istisi döymək lazımdır. Bu şəraitdə daha dinamik, daha aktiv siyasət yürütmək. Sözümü ona gətirmək. Həqiqətən mən sizinlə razıyam ki, belə bir məqamda məsələn bizə də məncə fürsət düşüb ki, diplomatlarımız biraz fəallaşsınlar, Ermənistanın bu yanlış mövqeyini beynəlxalq aləmə daha düzgün çatdırsın. Ya bu istiqamətdə siz necə düşünürsünüz Elçin bəy? Nələr biz edə bilərik? Ola bilsin ki, Azərbaycan diplomatiyası Elçin bəyin dediyi kimi yaxın aylarda artıq daha aktiv fəaliyyət göstərə bilər və ilk növbədə sizin dediyiniz kimi Ermənistanın Ukrayna mövqeyini daha çox dünyada qabartmaq istiqamətində bir şeylər eləyə bilərlər. Amma bunun hansı səviyyədə bizə fayda verib verməyəcəyini demək çətindir. Bununla belə təbliğatı baxımından, siyasi təbliğatı baxımından bunun Azərbaycanın aktivinə yazıla biləcək müəyyən dividendlərin gətirə biləcəyi şübhəsizdir. Bu istiqamətdə addımlar da var. Əgər Azərbaycan nümayəndəsinin BMT-dəki çıxışını dinləsinizsə, həmin o notlar orada yer alıb. Amma bu prosesin davamlı olaraq genişləndirilməsinə ehtiyac var və təbliğ olunmasına ehtiyac var. Yəni, Ukrayna mövqeyi Ermənistanın, Azərbaycan diplomatiyasının əlinə çox gözəl əks təbliğat materialı verib və bundan bizim diplomatiyamızın hansı səviyyədə istifadə edib etməyəcəyi yəni ki, yaxın həftələrdən mi deyim, ya yaxın aylardan mı deyim, daha açıq şəkildə ortaya çıxa bilər. Məsəl üçün, hətta ola bilər ki, ermənilərin o
artıq bir aydan sonra qeyd edəcəkləri tarix ərəfəsində əks zərbələrin endirilməsi üçün çox gözəl bir vasitədir. Ki, neytrallaşma baxımından Türk özü də bizlə bir yerdə fəallaşa bilər. Hətta bu prosesi kölgə altına salmaq baxımından daha geniş bir proses başlatmaq olar və bununla da onların o aprel ayında ənənəvi hər il qeyd elədikləri prosesi bir qədər arxa plana keçirtmək, daha çox iradlar qarşısında qoymaq olar. Hətta ümid eləmək olar ki, bu dəfə Obama biraz daha ehtiyatlı bir bəyanatla da çıxış eləyir. Hətta ehtiyatlı olmasa, burada Azərbaycan və Türkiyə diplomatları o Amerikanı sıxışdıra da bilərlər ki, yaxşı, bu ölkə sənin bizim yanımızda yer almadı. Ukraynanın parçalanmasını dəstəkləyir, amma siz yenə də bu məsələlərdə ona öz dəstəyinizi ifadə edir. Burada bir daha bir önəmli mövzu ortaya çıxıb. Gürcüstana Rusiya Gürcüstanı işğal edəndə Gürcüstan rəsmən müstəqil dövlətlər birliyindən çıxdığını elan etdi. İndi eyni müzakirə Ukraynada başlayıb ki, MDB-dən çıxmaq məsələsi. Bəli, Moldovada da başlayıb və qərbin bəzi ekspertləri belə deyirlər ki, yaxşı olardı ki, bəli, Azərbaycan da bu prosesi qoşursun, MDB-dən çıxsın. Amma siz etmə necə düşürsünüz? Azərbaycan indiki situasiyada MDB-dən müstəqil dövlətlər birliyini tərk etməsi nə dərəcədə mümkün, nə dərəcədə realdır? Düşünürəm ki, doğru deyil. Azərbaycan indiki şəraitdə iki tərəfli münasibətlərini davam etdirməlidir. Və belə deyək, yalnız beynəlxalq hüququn prinsiplərinə söykənən siyasətini davam etdirilməli və MDB çərçivəsində də belə deyək, əməkdaşlığın da eyni zamanda davam etdirilməli. Çünki faktiki olaraq MDB Azərbaycanın əlindən heç bir şey almır. Yəni, bir meydan kimi istifadə edir. Yəni, bir meydan kimi də ən azı MDB-nin elə bir kəskin... Əksinə, bu həm də Rusiya bir mesaj olar ki, baxmayaraq ki, qərbdə məni sıxışdırırlar. Mən qalıram bu təşkilatda, amma sən də müəyyən məsələlərdə daha obyektiv mövqe ortaya qoy. Çalış. İndiki şəraitdə də Gürcüstanın MDB-dən çıxması Gürcüstana nə verdi? Heç bir amma şey. Amma o çıxmaya da bilməzdi bu işğaldan. Aydın işğal prosesi baş vermişdi, çıxmaya bilməzdi. İkinci dəfə Gürcüstanda hakimiyyət dəyişikliyi baş verdi və Gürcüstanın ikinci hakimiyyəti Rusiya ilə münasibətlərin qurulması üçün müxtəlif cəhdlər göstərmək. Amma hələ ki heç nə alınmır. Göründüyü kimi yəni MDB-dən çıxmaq belə heç bir perspektiv vəd eləmədi. Ukrayna da eyni addım atacaqsa yenə eyni bir heç bir effektiv nəticə verməyəcək. Çünki belə birliklər faktiki olaraq üst qurum funksiyasını yerinə yetirmir. Əməkdaşlıq meydanıdır. Düzdür, orada dominant rolü Rusiya oynayır və s. və ilaxır. Onsuz da regionda, post-sovet məkanında dominant rolü Rusiya oynayır və qərb də hələlik bununla barışır. Reallıq göz qabağındadır. Rusiyaya konkret təzyiqlər olmayana qədər, Rusiyadakı proseslər fərqli istiqamətdə getməyənə qədər, Rusiyanın ictimai rəyi, hakimiyyətin belə deyək, rəyinə təsir etməyənə qədər, mövqeyinə təsir etməyənə qədər Rusiyaya qarşı sərt addım atmaq yol verilməzdir. Və bu, hesab edirəm ki, bu cür fikirlər avantürist fikirlərdir. Əcim bəy, Guamın taliyyə haqqında nə düşünürsünüz? Guam faktiki mənim şəxsi fikrim ki, neçə illərdir ki, fəaliyyətsizdir. İndi onun rolu arta bilərmi? Çünki bir Ukrayna qalmışdı separatizmdən üzləşməyən. Gürcüstanda separatçılıq var, Moldovada var, Azərbaycan. Ukraynada artıq bu problem üzləşir və mən nəyə xatırlayıram? Bu günlərdə Ukrayna səfirlə bir görüşümüz oldu. Belə bir etiraf etdi ki, biz də sizin gününüzə düşdük. Aha. Guamın rolu arta bilərmi? Azərbaycana indi başa düşdük. İndi başa düşdüklərini etiraf edirlər. Aktivləşdirilmək, Guamın fəaliyyətinin fəallaşdırılması mümkündür. Yəni, ehtimal olunandı. Xüsusilə əgər Ukraynada belə bir addım atacaq MDB-dən çıxması ilə bağlı, yəqin ki, artıq Guamın təşkilatlanmasında və bu təşkilatda aparıcı mövqədə dayanmada Ukraynanın daha çox marağı olacaq. Düşünürəm, yəni, amma bu, belə deyək, konkret olaraq Ukraynanın, Azərbaycanın, Moldovanın, Gürcüstanın problemlərinə necə təsir göstərəcək, bu ikinci dərəcəli mövzudur. Ancaq nəzərə almaq lazımdır ki, Guam çərçivəsində əməkdaşlığın ən azı beynəlxalq çərçivədə müəyyən effektliyi olmuşdur. Bu, BMT çərçivəsində dondurulmuş münaqişələrlə bağlı qəbul olunan qətnamələr. Yəni, dörd dövlətin birliyi və bu dövlətin əldə etdiyi dəstək ən azı müəyyən effektiv nəticələr verə bilər. Hər halda ikinci bir MDB-dən kənar, hər hansı bir formatın inkişaf etdirilməsi meydandır və Azərbaycanın da maraqlarına uyğundur. Ümumiyyətlə, biz Guamdan danışanda əslində reallıq olaraq biz
Gürcüstan-Azərbaycan əməkdaşlığı göz önünə gəlir. Enerji əməkdaşlığı var, Azərbaycan yatırımları var Gürcüstanda. Bəli, Ukrayna ilə Moldova ilə Elçin bəy demişəm, beynəlxalq ayımda müəyyən məsləhətləşmələr, müəyyən sənədlərin qəbulunda ortaq fikir ortaya qoyulur. Siz necə düşünürsünüz Elçin bəy? Həm MDB-nin, həm də QUAM-ın gələcəyini necə görürsünüz? Yəni, Azərbaycan bu iki qurumdan hansında daha çox fəal ola bilər, hansında daha çox öz sözünü deyə bilər ki, bu bizim problemli məsələlərdə dəstək ala bilək? Məncə, Azərbaycan bayaqçı söhbətin əvvəlindən başlamış olsam, Azərbaycan əslində heç MDB dövləti kimi fəaliyyət göstərmir faktik olaraq. Bugün Azərbaycanı dünyanın heç bir yerində gedib soruşsan ki, Azərbaycan keçmiş Sovet məkanında hansı statusa malikdir, heç kəs deməz ki, bu MDB dövlətidir deyə. Yəni, biz faktik olaraq qərbə hətta özümüzün istəmədiyimiz və yaxud da istədiyimiz və yaxud da istəmədiyimiz halda belə qərblə yapışmış bir ölkəyik. Yəni, qərblə müəyyən bağlanmış bir ölkəyik. Yəni, bundan sonraki proseslərin bu zəncirin davamı olaraq gedəcəyi artıq şübhə doğurmur. Amma Azərbaycan sadəcə həm QUAM-dan, həm MDB-dən siyasi manevrlər üçün istifadə eləyir və yəqin ki, bundan sonra da etməkdə davam edəcək. Amma Azərbaycanın MDB-dən çıxma ehtimalı demək olar ki, yoxdur. Yəni, Azərbaycan oturub gözləyə bilər ki, onsuz da MDB Azərbaycana heç bir maneçilik törətmir. Oturub gözləyə bilər ki, əvvəl Ukrayna çıxsın, sonra Moldova çıxsın, sonra kimlərsə çıxmaq istəsin filan olsun. Nə vaxtsa bu MDB artıq dağılmış olacaq da. Bir dəfə artıq zərbəni öz üzərimizə götürmüş. Onsuz da 90-cı illərdə. Fərqli yanaşmalar var bu hadisələrə, razıyam. Milli Azadlıq Hərəkatı, mən də onun iştirakçısıyam, təbii Sovet İttifaqının dağılmasına öz rolünü oynadı. Amma biz daha çox zərbə üzərimizə aldıq və Pribaltika daha çox zərbə aldı və Gürcüstan daha çox zərbə aldı. Belə olduğu şəraitdə qoy öndə digər başqaları çıxsın. Yəni Özbəkistan da müstəqilliyi əldə etdi, Qazaxıstan da və digər dövlətlərdə nəticə etibarilə. Amma onların müstəqilliyi olmamışdı. Onsuz da MDB əvvəl-axır dağılmağa doğru gedən bir təşkilatdır. Bəlkə də Rusiya birinci anonsunu verdi ki, bu təşkilat artıq bizə lazımdır, bizim gömrük ittifaqımız. Rusların gömrük ittifaqı və Avrasiya ittifaqı yaratmaq cəhdləri də MDB-nin perspektivsizliyinə, üzr istəyirəm Elçin bəy bir dəqiqə, o perspektivsizliyini gördüklərindən yeni model axtarırlar. Yəni, MDB modeli perspektivli olmuş olsaydı, Avrasiya ittifaqı modeli ortaya atılmazdı və yaxud da gömrük ittifaqı modeli ortaya atılmazdı. Deməli, bunlar yeni model axtarırlar. O ki, gəldi QUAM-ın özünə. QUAM-ın bundan sonraki, yəni QUAM ölkələrinin bundan sonra vahid bir mərkəz olaraq Rusiya, anti-Rusiya mövqeyindən siyasət aparacağına da əslində mən inanmıram. Çünki mənim qənaətim ondan ibarətdir ki, əgər bu dörd dövlət, QUAM-a daxil olan dörd dövlət özlərini rahat hiss eləyib, Rusiya alternativi ola biləcək siyasətdə daha ciddi addımların atması üçün NATO-nun MDB məkanında yerləşməsinə ehtiyac var. Məsələn, belə bir örnək verim. Əgər Ukrayna NATO-nun tərkibinə daxil olmuş olsa, nə vaxtsa, yaxın illərdə, yəni belə bir perspektiv ortaya çıxmış olsa, o zaman QUAM-ın fəaliyyətində ciddi irəli addımların atılması üçün imkanlar, perspektivlər yarana bilər. Hələlik bu dövlətlər müdafiəsizdir. Gürcüstan haqqında onu danışırlar ki, bu hadisələrin fonunda vaxtilə 2008-də imkan vermədi Avropa dövlətləri. Amerika dəstəkləyirdi Ukrayna və Gürcüstanın NATO üzvünü. Fransa və Almaniya imkan vermədi. Amma bu hadisələrin fonunda artıq Gürcüstandan daha çox danışırlar ki, bəlkə Gürcüstanın NATO ilə üzvlü müzakirəni daha çox aktivləşdirək, fəallaşdıraq. Mən MDB ilə bağlı bir fikri demək istəyirdim. MDB formatı. İndi Rusiyadan daha çox Rusiyanın digər alternativ layihələrində iştirak etməyən ölkələrə daha çox sərf eləyir. Çünki ən azı bir format kimi bəhanə var Rusiya üçün əməkdaşlığa. Yəni, Rusiya gömrük ittifaqının yolunu göstərəndə və yaxud Avrasiya ittifaqının yolunu göstərəndə Azərbaycan MDB-nin yolunu göstərə bilər. Biz onsuz da bu çərçivədən əməkdaşlıq eləyirik. O baxımdan MDB daha çox bizim maraqlarımıza uyğundur və hesab edirəm ki, onu qorunub saxlaması da məqsəd uyğundur. Elçin bəy, Haqada Hollandiyada nüvə təhlükəsizliyi konferansı oldu. Beynəlxalq konferans idi. Dünya liderləri qatılmışdı. Azərbaycan dövlət başçısı da iştirak edirdi.
Ermənistan prezidenti də var idi orada. Bu fonda Ermənistan və Azərbaycan prezidentlərinin görüşü oldu, həmsədirlər, deməli, görüşü təşkil etmişdilər. Bu hadisələrin fonunda Rusiya-Ukrayna münasibətləri, gərgin münasibəti, Kırımın işğalı, bu fonda Dağlıq Qarabağ danışıqlarında hansısa bir irəliləyiş gözləmək olarmı, yoxsa əksinə Azərbaycan və Ermənistan bu hadisələrin fonunda gözləmə mövqeyinə çəkiləcəklər? Fərqli proseslər inkişaf edə bilər. Hər şey bu hadisələrin çərçivəsində vasitəçilərin, xüsusilə də qərb dövlətlərinin oynayacağı roldan asılıdır. Onlar əgər prosesin davam etdirilməsində situasiyadan istifadə edərək ən azı Ermənistanın danışıqlara cəlb edilməsi istiqamətində daha sərt addımlar atacaqlarsa, daha sərt mesajlar verəcəklərsə və hər hansı bir təzyiqlər həyata keçiriləcəksə, təbii ki, Azərbaycanın mövqeləri bu məsələdə möhkəmlənəcək. Amma indiki şəraitdə biz bunun hər hansı bir formada təzahürünü görmürük. Keçirilən görüşün də əsas səbəbi indiki şəraitdə danışıqların davam etdirilməsi perspektivinin belə deyək, mənzərəsini yaratmaqdan ibarətdir. Ən azı ikinci bir belə deyək, konfliktin daha da dərinləşməsinə yol verməmək üçün. Ən azı danışıqlar prosesinin fərqli bir formatda həyata keçirilməsi üçün, Rusiyadan kənar bir formatda həyata keçirilməsi üçün müəyyən belə deyək, imkanlar yaratmaq baxımından. Amma görüşün nəticələri barəsində təbii ki, heç bir açıqlama verilməyib, heç bir fonda verilməyib. Deyəsən, formal xarakterdir. İmumi formal xarakterdir, görüş keçirildi, danışıqların davam etdirilməsi məqsədə uyğun sayıldı və s. filaxır. Bu, həm sədrlərin trafaret bir bəyanatıdır, hər dəfə onu eyni formada təkrarlayırlar. Bu Tovuzda pozulan atəşkəs biz necə qiymətlə? Tovuzun Qarabağa dəxli, bu nəzərə, bizə bir mesajdır mı nəsə? Nəzərə almaq lazımdır ki, atəşkəs artıq nə zamandan pozulur? Tovuzda və digər ərazilərdə, eyni zamanda Azərbaycanın işğal altında olan ərazilərində ən azı bir ilə yaxındır ki, cəbhə xəttində vəziyyət gərginləşib. Yəni, ən azı hər gün mətbuat orqanları, Azərbaycan mətbuat orqanları bundan bağlı məlumatla yayılırlar, o cümlədən də biz. Bu baxımdan da birbaşa indiki situasiyayla bunun əlaqələndirilməsi doğru olmazdı. Çünki mesajın qəbul olunması üçün fərqli bir gündəm ortalığa çıxmalıdır. Amma bu gündəm eyni gündəmdir. Atəşkəs hər gün pozulur, cəbhə xəttində vəziyyət ən az ayda bir dəfə gərginləşir. Amma bu standart bir gündəmdir və hər kəsin diqqət mərkəzindədir. O baxımdan mən bunu əlaqələndirmirəm. Necə bəs, siz necə düşünürsünüz? Bu beynəlxalq aləmdə, qonşuluqda baş verən hadisənin Dağlıq Qarabağa mənfi ya müsbət nə təsir ola bilər? Yəqin ki, bu sualın tam aydınlaşması üçün hələ bir neçə ayda gözləmək lazım gələcək. Yəni, indidən, məsələn, Ukraynadakı hadisələrin tam şəkildə hansı istiqamətə gedəcəyi hələ məlumdur, ümumi götürdükdə. Yəni, bunların tam aydınlaşmasından sonra biz Dağlıq Qarabağın gələcək taleyi barədə ya narahat ola bilərik, ya rahat nəfəs ala bilərik. Amma Elçin bəyə də dediyi kimi, atəşkəsin onsuz da pozulduğu bir devirdə bizim atəşkəslə qorxudulmamız real bir şey deyil. Mesajdan söhbət gedirsə, qeyri-diplomatik yollarla yəqin ki, nəsə bir mesajlar verirlər ola bilsin. Amma bunun açıq şəkildə cəhbə bölgəsində hansısa bir mesajların verilməsi inandırıcı deyil. O bir tərəfdən də Dağlıq Qarabağın gələcəyi ilə bu proseslərdən çıxış edərək gələcəyi ilə bağlı yalnız onu demək olar ki, məsəl üçün Dağlıq Qarabağ üzərindən bizə veriləcək əsas mesaj o ola bilər ki, biz Dağlıq Qarabağın müstəqilliyini tanıyarıq. Siz bizim sözümüzə baxmasanız ola bilər. Bu, yəni mesaj bu məzmunda ola bilər. Ancaq, məsələn, Azərbaycanın Dağlıq Qarabağla heç bir əlaqəsi olmayan ərazilərdən atəşkəsin pozulması bizim üçün heç bir təhlükə törədə bilməz. Çünki Azərbaycandan bundan artıq ərazi işğal eləmək mümkündür. Bəs, yəni, bu nonsens olardı ki, bütün dünyada da heç qəbul olunmazdı ki, yenidən erməni birləşmələrinin arxasından ruslar girib Azərbaycanın hansısa bir ərazilərini işğal eləyib ermənilərin nəzarətinə verədi. Yəni, bu artıq daha arxada qalmış bir... Eyni zamanda da təbii ki, Azərbaycan Ukrayna kimi rəftar eləməyəcək və bu qavimət göstərəcək və bu da regionda çox ciddi problemlərini... Azərbaycanın Ukraynadan fərqli olan çəkisi, əsas çəkisi ondan ibarətdir ki, biz savaşmaqdan əlavə Azərbaycan regionun üçün çox böyük əhəmiyyət daşıyan bir dövlətdir. Regiondan da əlavə, regional iqtisadi layihələrin sahibidir. Mərkəzidir. Sahibidir. Yəni, Azərbaycansız o iqtisadi layihələr mövcud deyil. O baxımdan Azərbaycana münasibətdə Rusiya eyni addımı atmaqda maraqlı olmaz. Bəs
millətçi rus şovinisti Vladimir Jirinovskinin bəyanatları necə qiymətləndi? Məsələn, 10 il bundan qabaq Jirinovski deyəndə ki, Kırım Rusiyanın tərkibinə daxil olub. Biz ona bir axmaq adam kimi, məntiqsiz bir fikir kimi yanaşırdı. Amma gördük ki, elə Rusiya hakimiyyəti onun dediyini yerinə yetirdi. İndi də bu adam deyir ki, Dağlıq Qarabağ Rusiya birləşdirilməli, çünki çar dövrü bizim ərazimiz olub və yaxud başqa müzakirələrə gedir, Dağlıq Qarabağ sakin pasport paylanmalıdır. Aydındır ki, yenə də qeyri-məntiq qəbul edə bilərik, çünki Dağlıq Qarabağ Rusiya ilə birbaşa sərhəddi yoxdur. Dağlıq Qarabağda Rus yaşamır, erməni yaşayır. Kırım sərhəd var Rusiya ilə. Abxaziya, Cənubi Osetiya sərhəd var. Dnestr bölgəsində də Ukrayna özünə çıxış var. Amma bu absurd fikirlər olsa da, yəni bu müəyyən bir təhlükələrdən xəbər verirmi ki, Rusların bir müddət sonra fərqli siyasətlə biz üzləşə bilərik? Rusiyanın ən böyük millətçisi onun prezidentidir. ondan böyük. Yəni ondan böyük millətçi yoxdur. Amma Putin elə Jirinovskinin dediklərini hətta gəlir. Hakikət orasındadır ki, bu ideoloji millətçidir. Məsələ ondadır ki, bu adam faktik olaraq Putin yoxsa Jirinovski? Yox, Putinlə danışıram. Bəli. Faktik olaraq hazırda öz dövlətinin xilası uğrunda mübarizə aparır. Yəni buna biraz biz fərqli yöndən yanaşanda bu adam xilas uğrunda mübarizə aparır. Baxır görür ki Rusiya artıq gedir, əldən çıxır. Əvvəlki mövqələri itir və günün birində artıq Rusiyanın özünün parçalanma və yeni dövlətlərin yaranma təhlükəsi ilə üz-üzə qala biləcək səviyyədə təhlükəli prosesləri görür. 10 il bundan sonranı görür. Özünün hakimiyyətə gəldiyi dövrdə mövcud olmuş proseslərin təkrarən gündəmə gəldiyini hiss edir. Ona görə də bu Ukrayna məsələsində bu qədər sərt reaksiya verməklə dövlətinin gələcəyini xilas eləməyə çalışır. Həm də önləyici tədbirlərlə, bazar gələcəkdə bazar predmeti olmaq üçün önləyici tədbirlər irəli atır. Cənab Jirinovskinin dedikləri də əslində Putinin demək istəyib demədikləridir. Demədikləri qaydada eyni fikirlərdir. Bu baxımdan, amma bir şey də razılaşır. Məlkə Putin bizi ədəliyir. Jirinovskinin dili ilə bizi ədəliyir. Həm də erməsən. Bütün bunlar amma əslində bu isterikadan irəli gəlmiş açıqlamalardır. Biz qorxmuruq, biz əvəzini çıxarıq kimi açıqlamalardır. Xatırlayırsınız da, SSR-nin də rəhbərləri vaxtı ilə kifayət qədər sərt bəyanatlar da, yəni düzdür, onların tam ölçülü biçili idi. Amma bununla belə sərt davranışları var idi, sərt reaksiyaları var idi. Amma heç bir şey əldə edə bilmədilər. Sonunda o dövlət dağıldı, yerində 15 müstəqil dövlət yarandı, içində də biri Rusiya. Rusiya da buna doğru getdiyini görür. Ona görə də sərt istənilən halda situasiyanın sərtləşdirilməsinə çalışır. O bir tərəfdən də Putin üçün indiki situasiyadan daxili proseslər baxımından da istifadə eləmək sərfəlidir. İçəridə olan problemlərin yatırılması millətçilik məzmununda örtbasır olunması Xarici Putin, düşmən bəli, xarici düşmən faktorunu önə qaldırıb Ruslar arasında millətçilik bəli, özünə qarşı daxili problemləri də həll eləməyə çalışır. Amma bütün bunlar hamısı isterikadan irəli gəlir. Həm çəkingənlik, əgər bunlar hədəliyirlərsə, deməli nədənsə çəkinirlər. Onların özlərinin bir problemləri var ki, gələcəklə bağlı bir narahatlıqları var ki, bu qədər hədə qorxu, nətər deyim, agressiya. Meydan sürüyor. Faktiki bu ölkə getdikcə təcrid olunur. Yəni, ola bilsin ki, Kırım'ın işğalını həzm eləsin qəlb. Amma bunu bu hərəkəti... Nəticə, bəli, nəticə daha ağır olabilir. Bu hərəkəti heç zaman unutmayacaq. Zamanla proseslərin fərqli istiqamətdə getməsi şahidir. Hətta müttəfiqləri qorxur ondan. Qazaxıstanın özündə də nə qədər Rusiyası? Faktiki yarısı 40% Rusdur. Yəni, eyni iddiyana sən gələcəkdə, tutaq, indi Nazarbayev ilə dostlar. Amma elə bir, tutaq, prezident gələ bilək, münasibət gərginləşə. Bu məsələdə siz Özbəkistanın nümayiş etdirdiyi mövqeyini gördünüz. Bəli, bəli. Yəni, hətta yəni, müttəfiqlər də bunun siyasətindən qorxmağa başlayır. Məsələn, Belarus prezidenti ən yaxın adamı da belə açıq-aşkar Ermənistan qədər Putini dəstəkləmədi. Və hətta Yanukoviçi sərt formada tənqid etməyə başladı ki, o prezident deyil. Hə, kişi kimi savaşardın, qaçmazdın. Bu proqram efirə gedəndə Türkiyədə bələdiyyə seçiciləri arxada qalır. Bu da çox önəmli mövzudur. Orada da reytinglər, baxıram indi, Erdoğan partiyasının qələbə çalacağı ehtimalidir. Müxtəlif indi onda səbəbləri göstərilik, bələdiyyə seçkiyə, parlament seçkiyə deyil, orada şəxslərə səs verir, nə iş görüb. Amma yenə də bu qədər rüşvət qalma-qalına rəğmən Erdoğan bu seçkiyədə də qələbə çalacaq. Yəni, bu sizi nədə deyilsin, bəy? Türkiyənin ictimaiyyətində və ictimai rəyində Erdoğan 10 il müddətində Türkiyə siyasətində yükü
qeyri-intellektual qüvvələrin xeyrinə dəyişməyə bacardı. Müəyyən qədər də olsa. Türkiyəyə hər birini səfər edirsiniz yəqin ki və insanlarla ünsiyyətdə hətta İstanbulun belə vaxtilə Türkiyənin ən böyük mədəniyyət mərkəzi olan belə deyək, sekularizmin mərkəzlərindən biri sayılan, dünyəvi mərkəzlərindən sayılan İstanbulun belə nə qədər dəyişdiyinin şahidi olarsınız. Az qala Ərəb ölkələrindən, Ərəb şəhərlərindən birinə oxşuyur. Bu yürüdülən siyasət nəticəsində təbii ki, geriləmə baş verdi. Türkiyə təhsilində də geriləmə baş verdi. Türkiyənin ümumi mədəni səviyyəsində də geriləmə baş verdi. Və indiki şəraitdə dini tezislər üzərində belə deyək, emosional notlar üzərində köklənən insanların Erdoğana səs verməsi gözləniləndi. Digər faktor isə təbii ki, Erdoğan həm də siyasətini etnik faktor üzərində qurub, bildiyiniz kimi dini etnik faktor üzərində qurub və bu faktorlarda Türkiyədə həmişə güclü olub. Söhbət daha çox dini və təriqət faktorlarından gedir. Bu faktorlarda müəyyən qədər rol oynayacaq. Amma əvvəlki illərdən fərqli olaraq AKP hakimiyyətinə qarşı proseslərin bundan sonra daha inkişaf edəcəyini gözləyirəm. Əslində, bələdiyyə seçkiləri bir başlanğıcdır. Bəli, bəli. Bələdiyyə seçkilərindən bir mənalı nəticə gözləmək də hesab edirəm ki, yanlış olardı. İndiki şəraitdə AKP daha çox gücü mərkəzi şəhərlərə bildiyiniz kimi qoyub, daha çox mərkəzi şəhərlərə qalib gəlməyə çalışır. Eyni zamanda vaxtilə CHP-nin və MHP-nin bələdiyyə seçkilərində uğur qazandığı namizədləri sıradan çıxmağa cəhd göstərir. Amma bunun nə qədər nəticə verəcəyini də gözləmək çətin olardı, yəni söyləmək. Mən fərdlər formasında diqqət yetirəndə AKP ilə daha çox CHP-nin müqavimət göstərmək gücündə olduğunu görürəm. Xüsusilə də sizcə bu seçki dövründə CHP kifayət qədər yəni AKP əleyhinə təbliğat aparan məsələn mənə elə gəlir ki, Kamal Qılıcdaroğlu CHP başqanı kifayət qədər mübarizə apardı. Mən hesab edirəm apardı, mübarizə apardı və bunun da nəticələrini ən azı gözləmək lazımdır birinci növbədə və əvvəla onu arzulayıram ki, Türkiyə bu seçkidən belə deyək, siyasi gərginlik olmadan çıxsın. Siyasi gərginliyin və daha ciddi fəsadların baş verməsi də gözləniləndi, mümkündür. Çünki emosiyalar kifayət qədər yüksək həddə çatıb, öncəki seçkilərdən fərqli olaraq. Nəticəni söyləmək çox çətindir, çünki haqlı söylədiniz və bunu tamamilə sayıram ki, burada fərdlərin rolu da çox önəmlidir. Türk ictimaiyyəti onların da diqqət yetirir fəaliyyətinə. Fərdlərə qalarsa, tutaq İstanbulda AKP-nin namizədi qədər də CHP-nin namizədinin qalib gəlmək şansı var. Bəlkə bəli, ondan bəli, da çoxdur. Çox ciddi rəqabət. Çünki o da bir bələdiyyə başçısıdır. O da bir bələdiyyə başqanıdır və daha fəal AKP-nin bələdiyyə başqanının ideyalarından çıxış etdiyinə görə hər zaman diqqət mərkəzində olub. O baxımdan onun da qalib gəlməyə şansları var. Əgər mərkəzi şəhərlərdə deməli, tutaq ki, İstanbul, Ankara, İzmir kimi şəhərlərdə, CHP və yaxud MHP böyük şəhərlərdə uğur qazanmaq imkanı əldə edərlərsə, uğur qazana bilərlərsə, bu növbəti parlament seçkilərinə çox ciddi şəkildə təsir göstərəcək. Çox ciddi şəkildə təsir göstərəcək. Əgər belə bir uğur olmayacaqsa da, hər halda bundan sonrası mübarizənin daha da aktiv bir məcraya qədəm qoyacağını görürəm və AKP əvvəlki qədər Türkiyənin ictimai rəyinə bir mənalı şəkildə təsir göstərə bilməyəcək. Mən nəyə xatırlayıram? 90-cı illərin ortalarında Ana Vətən Partiyası, Doğru Yol Partiyası bir-birinin ardınca hakimiyyətə gəlirdilər. Onlar da rüşvət qalmaqallarla üzləşib və rüşvət qalmaqallar onları bitirdi. Cəmaat onlardan üz döndərdi, səs vermir. İndi yoxdurlar faktiki meydanda, parlamentdə təmsil var. Amma indiki rüşvət qalmaqallar daha böyük miqyasıdır. Buna baxmayaraq, AKP bəzi istefalar xaricində monolitliyi hələ ki qoruyur. Etməsin də mövqeyimizi bilməksəm. Yəni, indi biz ehtimallar irəyə sürürük ki, birinci partiya kimi çıxa bilər. Bu sir nədədir? Niyə belə Erdoğan? Hələ də bu, çünki müxtəlif qütblərlə savaşır. Müxalifətlə münasibətlər gərgin, Gülən hərəkatı ona da biz toxunacaq. Beynəlxalq aləmlə bütün körpüləri yandırıb. İndi də sosial şəbəkə istifadəçilərlə münasibətlər gərgin. Yəni, bu qədər qütblər özü tək başına savaş aparır faktiki. Boğazda artıq quruyub, danışa da bilmir. Yəni, bu qədər savaş aparırkən yenə də bələdiyyə seçkilərində qələbəyə ümid edir. Yəni, nədir bu sizcə?
AKP son 11 ili hakimiyyətdə olub. Və bu çox önəmli bir faktordur. Bir siyasi qüvvə üçün 11 il ərzində hakimiyyətdə olmaq, həddindən artıq tək başına 11 il ərzində hakimiyyətdə olmaq çox ciddi bir faktordur. Və bu 11 il ərzində AKP özünü ölkənin bütün regionlarında möhkəmlətmək üçün bütün mümkün vasitələrdən istifadə edə bilib və yerləşib. Yəni, fərq ondadır. Digər partiyalar 2 il, 3 il olurdular, devrilirdilər. 2-3 il, bu problem oradadır. Bunlar 11 il ərzində iqtisadiyyatda möhkəmləniblər. Yəni, şirkətlər yaradıblar, yəni, burjaziya formalaşdırıblar. Yəni, tərəfində çəkiblər ya da formalaşdırıblar. Rəqibləri sıradan çıxarıblar. Fikir versəniz, bugünkü CHP və MHP 10 il əvvəlki CHP və MHP deyil. Həddindən artıq zəifləmiş vəziyyətdədir. Digər tərəfdən ölkəni siyasi, psixoloji, mənəvi cəhətdən AKP parçalaya bilib. Yəni, hər tərəfdən məsələn, belə deyək, bərbərlər belə ayrılır ki, layiqlərin bərbəridir, yoxsa dünya... Yəni, ora qədər gedib məsələ. Futbol fanatlarına qədər parçalanmanı yarada bilib. Hətta idman sahəsində belə Mənim fanatlarım, müxalifətin fanatlarım. Orada belə parçalanmanı yarada bilib. Hər tərəfdə bir parçalanma var. Və bu parçalanmadan faydalana bilən tək qüvvə budur. Yəni, AKP-dir. Tüm bunları nəzərə alanda indiki situasiyada AKP-nin bu seçkilərdə məğlub olması o qədər inandırıcı görünmür. Amma mən sizə belə deyim. Səs dirə bilər amma, keçmiş seçkilərlə müqayisədə. Birincisi, 11 illik hakimiyyətin əsas müttəfiqini itirib. Gülən hərəkatını itirib. Bu, İnkar olmaz bir reallıqdır. Yəni, AKP-nin gücünün 50%-ini də deməsəm, bir 30-40% Gülən hərəkatının verdiyi dəstək idi. O nə qədər səs itkisi ola bilər sizin? İndi onu da təhlil edib deyəcəm. Bu gücü itirib, əksinə itirməkdən əlavə, gücü özünə qarşı çevirib. Düşmənə çevirib. Bu itki ilə üzləşəcək. Xatırlıysa, son seçkilərdə AKP-nin topladığı 49% olub. Haradasa, təxminən 49%-ə yaxın səs toplayıb. Bələdiyyə seçkilərinə zəlçir. Yox, son seçkilərdə. Son seçkilərdə 49%-ə yaxın səs toplayıb. Və bu çox qəribə bir şeydir ki, bu partiyada səs artımı olub. Heç vaxt səs düşməsi olmayıb. İlk dəfədir bu təhlükə ilə üzlədilər ki, səsləri düşəcəkdir. Bu qarşı durmada, sizin dediyiniz rüşvət, sonra o səs yazıları filan bunların yayılmasının nəticəsində AKP-nin mənim ehtimallarıma görə haradasa 20%-ə qədər səs itirmə ehtimalı var. 15-20%. Amma bunun AKP-nin əleyhinə işləyəcəyini hələ proqnozlaşdırmaq çətindir. Çünki rəqibləri də yəni o səviyyədə deyirlər. Mənim fikrimcə onların itirdiyi 15-20% səsin bir hissəsi boşa gedəcək. Yəni, müxalifəti dəstəkləməyəcək, kənarda qalacaq. Bir hissəsi digər o üç partiyanın arasında bölünmüş olacaq. Hərəsinə 2-3%, 5% səs olmaqla. Yəni, bu da ümumilikdə AKP-nin nisbi səs çoxluğu ilə məğlub olması üçün kifayət eləməyəcək. Yəni, böyük ehtimalla nisbi səs çoxluğu ilə AKP bu seçkilərdə... Yəni, birinci partiyaya çıxacaq. Birinci partiyaya çıxacaq. Amma işin maraqlı tərəfi aprelin birindən sonra başlayacaq. Böyük ehtimalla. Bəli, ona gətirmək istəyirəm, mövzunu ona gətirirəm ki. Aprelin birindən sonra biz Türkiyədə reallıqda nə baş verdiyini və Türkiyənin hara getdiyini yavaş-yavaş görməyə başlayacaq. Və mən sizə ilk proqnozu verim. Buyurun. Erdoğan, özü ilə bağlı yayılan seçki qabağı kompromatların intiqamını sona qədər almağa çalışacaq. Bəli, ona gətirəm sözümü. Keçən seçkilərinin sabahısı bir balkon çıxışı oldu məşhur Erdoğan, gərginliyi azaltmaq istədi. Məsələn, mənim fikrimcə bu seçkidən sonra da ola bilsin ki, buna bənzər bir çıxışı olsun, gərginliyi azaltmaz. Amma mən sizlə razıyam, bu deyilənlərin Gülən hərəkatına dəxil olmayacaq. Məncə, Erdoğan Gülən hərəkatına sona qədər savaşacaq. Prinsipial bir savaşın başlayacağı şübhə doğru. Çünki niyə? Çünki bu Gülən hərəkatı bu saat həm müxalifətdən, həm də vaxtdan onu devirmək istəyən generallardan da daha təhlükədədir. Eyni zamanda burada taban da eynidir. Yəni, ideoloji prinsiplər də eynidir. Və birbaşa AKP-nin yürütdüyü ideolojiyə uyğun şəkildə aparar. Yəni, prinsip etibarilə bu da ortadır. Gülən daha çox böyük rəqibdir AKP-yə, nəinki CHP. Yəni, faktiki boş buraxsa, Erdoğanı da ardısı anlamaq olar. Gülən hərəkatını boş buraxsa, Nurçular onu bitirəcək, siyasi sonu gətirəcək.
mətbuatda yazılanlardan, elə Erdoğan öz çıxışından Azərbaycanın adı tez-tez alınır. Və o da fakt ki... Üzür istəyirəm, artıq bugün həbslərin başladığını deyim sizə. Bugün hətta jurnalistlər belə həbs olunur. Aha. Ən böyük şəbəkəsi bu təşkilatın Azərbaycandadır. Bu hərəkat belə baxan, Azərbaycan üçün nə dərəcədə təhlükəlidir? 30 martdan sonra bu şəbəkənin Azərbaycandakı fəaliyyətində nə kimi dəyişikliklər ola bilər? Bu şəbəkə nəinki Azərbaycanda, dünyanın istənilən ölkəsində təhlükəsidir. Çünki təhlükəlidir, çünki bunun siyasi məqsədləri var. Və bu siyasi məqsədlərə çatmaq üçün həmin dövlətin konstitusion quruluşuna qarşı mübarizə aparır və məxməri mübarizə aparır. Üzdə görünmür, radikal bəyanatlar vermir, dövlətlə əməkdaşlıq, hakimiyyətlə əməkdaşlıq etməyə başlayır. Münasibətləri normal müstəvidə qurmağa çalışır, girir içərisində və parçalayır. Bu, daha təhlükəli bir xətti. Azərbaycanda bununla bağlı, bildiyiniz kimi, hətta 99-cu, 90-cı illərdən başlayaraq fikirlər səsləndirir. 2000-ci ildən etibarən bu daha sərt şəkildə meydana çıxdı bu fikirlərin səsləndirilməsi. Üzdə olan insanlar var, onların çoxunu tanıyır, amma nə qədər üzdə olmayanlar var. Və hesab edirəm ki, o üzdə olmayan insanların da müvafiq qaydada nəzarətə götürülməsinə ehtiyac var. Həm də çox ciddi ehtiyac var. Yəni, radikal dini cəryanlara münasibət bəllidir. Onlar göz önündədirlər, onları hər kəs tanıyır. Onlar özədir, mən açıq şəkildə öz mövqələrini ifadə edirlər, amma bir nurçu özünün nurçu olduğunu etiraf eləməz. Üzdə olanlardan başqa, yəni hər kəsin bəlli olan aparıcı şəxslər ki var, onları da imtina etmək üçün yerləri yoxdur, imtina etsinlər. Amma çox böyük əhəmiyyətli insanlar var ki, o insanlarla çox ciddi əlaqələri var. Və o əlaqələr nəticəsində də onlar müvafiq strukturlara təsir göstərməyə bax. Nə cür bunlar təhsili seçiblər, Elxan müəllim? Mən dəfələrlə buna toxunmuşam buna görə. Çünki təhsil yeganə sahədir ki, cəmiyyətin bütün spektrlərini müdaxilə etməyə imkan yaradır. Təhsil ailələrə girir. Deməli, uşağın vasitəsindən ailələrə girir. Həmin ailələrdə məmurlar da var, dövlətin aparıcı şəxsləri də var. Onlarla əlaqələr qurmağa çalışırlar. Müxtəlif yollarla, müxtəlif bəhanələrlə, kimi, hansı formada ələ almaq mümkündürsə, məxməri formada mümkündürsə, şirinlikləndirməklə, müəyyən vədlər verməklə, müəyyən biznes imkanları yaratmaqla o vasitə eləyirlər. Mümkün olmayanın şantaj yolu ilə eləyirlər, müxtəlif vasitələrlə. Bəlkə də nə zamansa Azərbaycanda bu faktlar araşdırılsa, çoxlu sayda şəxsin məhz şantaj yolu ilə bu prosesdə cəlb olunmasını şahid olaraq. Həqiqətən siz təhlükənin miqyasını göstərdiniz Gülən hərəkatın Azərbaycanda. Elnur Aslanov prezident administrasiyasında məsul bir şəxsdir, dövlət başçısı onu istefaya göndərdi. Necə düşünürsünüz? 30 mart bitəcək, seçki bitəcək. Və biz də düşünürük ki, proqnozlaşdırırıq ki, Türkiyədə Gülən hərəkatına qarşı ciddi savaşlar başlayacaq, artıq həbslər də başlayıb. Bu, Gülən hərəkatın Azərbaycandakı şəbəkəsinə qarşı bu həbslər deməyəlim, yəni hələ vəziyyət biz dəqiq bilənməliyik. Bu, Azərbaycana da inkişaf olunacaqmı? Yəni, bu şəbəkəyə qarşı mübarizə Azərbaycan daha sərtləşə bilər və Elnur Aslanov istefasının ardı da gələ bilərmi? Çünki biz belə baxırıq ki, əslində bu şəxslər dövlətin içinə giriblər. Dövlətin pulundan öz məqsədləri üçün istifadə edirlər. Yəni, mən bir neçə yerdə də demişəm. Yəni, əcə, gücünüz var, özünüzə güvənirsiniz. Yığışın bir siyasi partiya formalaşdırın. Ya müxalifət pərəst olun, ya iqtidar pərəst. Amma bunların o bacarığı da yoxdur. Bunlar öyrəşiblər dövlətin içinə girib, dövlətin pulundan öz məqsədləri mənimsəyərək. Bunların açdığı məktəblərdə təhsil haqqı, illik təhsil haqqı 7000 manatdır. Tamamilə doğrudur. 7000 manata istənilən şəxs normal bir təhsil məktəbi qura bilər. Orada nə kasıb, nə də orta təbəqənin övladı oxuya bilməz. Onu da bizə minnət kimi qoyurlar. Ən istedadlı uşaqlarımızı seçirlər test yolu ilə, müəyyənləşdirirlər, istedadlı və imkanlı uşaqları. Və həmin uşaqlara təsir verməyə başlayırlar və bunu da boynumuza minnət kimi qoymaq. Minnət kimi qoyurlar. Fətullah Gülən məktəbləri, mən bir araşdırma apardım Elxan bəy. Fətullah Gülən məktəblərinin və ali təhsil müəssisələrinin dünyanın ilk yüzlüyündə orta məktəbi ali təhsilin adı yoxdur. Heç 500-lüyündə də adı yoxdur. Bunlar nə dərəcədə öndədirlər? Nə dərəcədə? O zaman gəlsin Oxford məktəbi də desin ki, mən bunları belə deyək, insanlara təhsil verirəm. Pulunu alırsan, təhsil verirsən. Buna minnət qoymaq lazım. Buna minnət qoymaq lazım. Bəzi adamlar Azərbaycanda bu arqumentləri yerləşdirməyə çalışırlar. Mən hər zaman bunlarla söhbət eləyəndə, mənim e-mailimə də hamısı indi məktub göndərir. Mənə eyni şey edirlər, bizim təhsil. Biz də eyni şey arqument edir. Pulsuz deyirik ki, ay qardaş, sizin mövqəyə Elçin bəy. Mən Elçin bəyin dediklərindən razıyam. Tamamilə doğru deyir.
İşim Azərbaycan siyaset məkanına inkişasına gəldikdə, mənim fikrimcə Azərbaycanda bu məsələ ilə bağlı o qədər də tələsməyəcəklər. Düzdür, ilk addımlar filan atılıbdır. Ancaq bizdə şok yarada biləcək addımların atılmasına bizim hökumət o qədər də həvəsli bir hökumətdir. O qədər də həvəsli hökumət deyil. Yəqin ki, bizdə də bununla bağlı müəyyən proseslər gedəcək. Bunun Azərbaycan siyasət məkanına, Azərbaycanın siyasi sisteminə müəyyən təsirlərinin olma ehtimalı kifayət qədər yüksəkdir. Amma bu təsirlərin istiqamətləri və keyfiyyəti böyük ölçüdə Türkiyədə aprel ayının əvvəllərindən başlayaraq gedəcək siyasi proseslərin nəticələrindən asılı ola bilər. Təbii ki, Erdoğan hakimiyyəti orada üstün gəlməyə başlasa, o rəqibi sıxışdırmağa başlasa, eyni proses burada da daha rahatlıqla reallaşdırılmağa başlayacaq. Amma gözləmək ki, paralel olaraq bizdə də eyni prosesi, eyni sərtliklə reallaşdıracaqlar. Məncə, hələlik onu gözləmək üçün heç bir əsas yoxdur. Amma prosesin bizdə də getmə ehtimalı kifayət qədər yüksəkdir. Amma bir məsələyə diqqət yetirsinizsə, Nurçuluğa qarşı Azərbaycanda ictimai müqavimət güclüdür. Bəli, fikirlər də dəyişdi artıq. Bəli. Və bu həm də ictimai sifarişdir. Bu təkcə belə deyək, dövlətin arzu və istəyi deyil. Təbii dövlət arzulayır bütün bunlardan təmizlənməyi. Bəli. Amma həm də ciddi ictimai sifarişdir. Və Azərbaycanda xüsusilə iki sektora qarşı, ərəb millətçiliyini belə deyək, təmsil edən vəhabiliyə qarşı və nurçuluğa qarşı çox ciddi ictimai müqavimət var. Xüsusilə də Azərbaycan ziyalılarının mövqeyi bu məsələdə bir mənalı şəkildə üst üstə düşür. Elçin bəyin sözünün qüvvəti səbəb də ondan ibarət ki, Elçin bəyin dediyinin səbəbi ki, bizdə ictimai sifariş fərqlidir. Türkiyədən fərqli olaraq Azərbaycanda bu cərəyan cəmiyyətə sirayət eləyə bilməyib. Hələ imkan tapa bilməyib. Cəmiyyətdə oturuşa bilməyib. Müəyyən siyasi spektrlərdə var. Amma bir müddətdə keçsəydi, 10 il, 15 il, 20 ildən sonra təbii ki, bizdə uşaqlar üzümüzə duracaqdı. O baxımdan da mən bir yazımda yazmışdım, gözü çıxmış qardaşdan dərs götürməliyik. Yaxşı ifadə işlətdiniz ki, dövlət dəstək. Mən hiss edirəm ki, bizdə bəli, dövlətin içində müvafiq strukturlar, bu sənəddəki saytlardır. O, məhz o dövlət strukturlarının fəaliyyətinin nəticəsidir. Bu adamları üzə çıxarıb və bu adamların mübarizənin önündə gedirlər. Mən hər iki qonağımıza maraqlı söhbətə görə, maraqlı fikirlərə görə təşəkkür edirəm. Əziz seyircilər, xatırladıram ki, proqramımızın bugünkü qonaqları siyasi ekspertlər Elçin Mirzəbəyli və Elçin Xalidbəyli idi. Bu proqram efirə gedəndə mən qeyd etdiyim kimi Türkiyədə bələdiyyə seçkiləri arxada qalacaq. Yəni nə deyə bilərik? Qardaş dövlət və biz deyərdik ki, sakitlik olsun, xeyirli uğurlu olsun Türkiyə üçün. Ümid edirik ki, qardaş ölkədə seçki sonrakı gərginlik də arxada qalacaq. Sağ olun əziz seyircilər, gələn görüşlərə qədər.